Mənim səbrim bitir, səbrim tükənir. Məncə gəlin gecə göstərin bunu izləyin, tamaşaçılarımız da bundan bağlı indi. Teorik desəydi ama praktik əsas məsələdir. Göstərin, bir dəqiqə, aha bu. Aha. Bu götürdü, diskləri götürdü, yaxşı. Aha. Disklərin dispenserdən boşaldılması müəyyən xal verir. Xal verir. Hər biri bir xal verir. Aha. Və eyni zamanda hər dispenserin də boşaldılma üsulları fərqlidir. Yəni robot elə qurulmalıdır ki, bütün hamısına əl çatanlıq olsun. Fərqli tərzdə, o birisi göydən bıraxdı, bu birisi içərdən verir diskləri. Aha. Hələ ki, robot biraz qurulma mərhələsindədir. Bu da xaric eləyir. Digər dispenserləri boşaldıra bilərik. Mən elə başa düşdüm ki, aşağı yığılan hissə onun yəni belə toplanan hissəsidir o disklərin. Hətta burada bir çəpər var, indi biraz qısa müddət olduğu üçün qura bilmədi ərazini. Qarşı tərəfə diskləri atmalıyıq və çəpəri keçə bilməz robot. Bir dəqiq, bunlar atır, hə? Bəli, bəli. Və düşdüyü hər bir nöqtə müəyyən xaldır. Məsələn, 4 xal, 3 xal, 2 ballıq zonadır və son 1 xaldır. Aha. Hə. Və bizə bir dəqiqə müddət verilir və burada bu robotdan qurulması da mı sizə məxsusdur, yoxsa bunların bir... Şagirdlərim öz ideyalarıdır. Bu bir neçə versiyada dəyişibdir. İndiyə kimi təkmilləşdə gəlmişik. Ömər, bunu düzəldib deyirsən ki, mən inanmırdım qalib olacaq. Biz hələ bunun versiyasına baxmayacaq. Texniki problemlər ola bilir yarışda. Yəni, heç gözləmədiyin anda ən yaxşı robot yarışda donub qala bilir. Rəqiblərimiz də güclüydü amma. Bəli, bəli, kifayət qədər güclüydü. Rəqiblərimiz arasında hansı ölkələr var ilə ümumiyyətlə? Burada Azərbaycandakində final yarış, yəni ancaq Azərbaycan... Amma Amerika Birləşmiş Ştatlarında digər ölkələr də olacaqlar. Bəli, bəli. Ümumiyyətlə, yarışdan nə gözləyirsiniz? Ən güclü rəqib? Gözləntiniz nədir? Yəni, Azərbaycanı təmsil edəcəyimiz üçün çox şadıq və ümid edirik ki, yaxşı nəticə ilə qayıdacaq. Aha. Və ümumiyyətlə, bu VEX Olimpiyadası Guinness Rekordlar kitabına gedirdi. Bir dəqiqə, bu ortadakı nə edir bəs, bu sarı? Sarıdakı içində dispenserdə disklər var idi, onları boşaltdı yerə. Əslində, onu digər tərəfdən götürməliyiniz məncə, yox? Baxır strategiyaya, yəni dəyişir öz seçimlərdə. Biz təşəkkür edirik və həqiqətən uğurlar arzulur və çox xoşdur ki, bugün gənclərimiz bax, belə bir ixtiralarla məşğuldur, gedib ölkə xaricində ölkəmizi uğurla təmsil edir. Əminik ki, bu layihələrin davamı da elə sizin onların rəhbərliyinizlə davam edəcək.